Deməli, bildirmək istəyirəm məlumat üçün, 2013-cü ildə bu yanğın baş verdi. Yanğından sonra istintaq dövrü oldu. İstintaq dövründən sonra yerli məhkəmə, Cinayət Yerli Məhkəməsi, Müqayyət Yerli Məhkəməsinə gəlib çıxdı. İlk gündən şikayətçi kimi o karvanda iddiam haqqında 368 nəfər rəsmi qeydiyyatda keçmiş sahibkarların İçərisindən biri də mənim. Bu 368 sahibkarlardan böyük əksəriyyəti Kaprovka eyni formada zərərin ödənilməsinə etirazları tələbi olmadığı üçün eyni formada məcburi qaydada, qeyri-məcburi qaydada çörək ucubatına görə yerlərini itirməmək şərtilə həmin sahibkarlara qayıdıb bazarda fəaliyyət göstərmişdilər. Lakin mən Füzuli Quliyev Əmirxan oğlu ilk gündən qanuna söykən mənə dəymiş zərərin tələb etməyə çalışdım. Deməli, məlumat üçün mən 16 kvadrat mağazində çalışmışam, vergi ödəyicisi olmuşam, dövlət sosial müdafiəsi ödəyicisi olmuşam. Qaz, su, işıq, ümumiyyətcə hər bir bazarda qoyulan ödənişlərin ödəyicisi olmuşam. Bu yanğın baş verəndən sonra mənə dəymiş ziyan, mən ortalama hesablanmadan artıq olar ki, müəyyən məbləğ göstərmişəm. 55 min manat mənə ziyan dəyib. Bu istintaq dövründə də təsdiqini tapmışdı. Yerli məhkəmə cinayət işində adı çəkilən şəxsə 4 il, 7 ay məntəqə tipli vermişdi. Söhbət Bayramov isməli Həmid oğlundan gedir. O, Karvan Ticaret Mərkəzində rüsumçu nəzarətçi vəzifəsində çalışmışdı. Buna baxmayaraq, o rüsumçu vəzifəsindən başqa vergi yığan olub, müəyyən ödənişlərin yığımına baxıb, yanğına təhlükəsizliyə nəzarətçi kimi də bu şəxs baxırdı. Halbuki heç bir təhlükəsizliyə anlayışı olmayan, orta təhsili olmayan rəhbərli tərəfdən təsdiq olunmuş bu vəzifəni daşımışdır. 5 ildə hələ də mübarizəmiz davam edir. İsməli Bayramov 8 ay məhbus həyatı keçirdikdən sonra şərti cəzanan məntəqə tipliyə qərar dəyişilmişdir. Qanuna ziddir. Azından İsməli Bayramov bu maddə ilə bu ziyanla bağlı verilən 5 il 6 ayın üçləşisini çəkməli idi. İsməli Bayramov hal-hazırda məntəqə tiplidə yox, cəzasını Karvan Ticaret Mərkəzində çəkir, həmin fəaliyyətlə məşğul olur, həmin pul yığmaqla məşğul olur, həmin biznesini artırmaqla məşğul olur. Bildirmək istəyirəm ki, 2006-cı ildə mən Karvan Ticaret Mərkəzində fəaliyyətə başlandıqda orada bütün sahibkarların rəhbərliyi ilə müqaviləsi olub. Yəni, icarədar kimi müqaviləsi olub. Müqavilədə, bəli. Müqavilədə də bütün şərtlər göstərilib. Hətta, yəni ki, force majeure vəziyyət də göstərilib. Hansı vəziyyətdə ziyan dəyildikdə, hansı hallarda cavabı ya sahibkənin özüdür, ya bazar rəhbərliyidir. Bu halda kimdir cavabı? Bazarın rəhbərliyi hüquqi məhsul şəxsdə olaraq öz işçilərinə, öz sahibkarlarına cavabı edir. Çünki biz mağazinləri təhvil bağlayıb cavabdeh şəxs olan bazar rəhbəri, bazarın öz işçiləri, öz mühafizəsi, öz cavabdeh şəxsləri var idi. Bu işlə bağlı kifayət qədər hökumət orqanlarına, dövlət rəsmlərinə müstəqil idarə etmə orqanlarına müraciət etmişik. Bir dəfə də olsun bir cavab ünvanıma ya da ki, Sumqayıt icra strukturlarına, icra hakimiyyətinə mən cavablandırılmamışam.
Bu cinayətin tərkibində mülki iddiamız da təmin olunub. Baxılmalı idi. Baxılmalı idi, paralel baxılmalı idi. Bu mülki işi cinayət işindən ayırmaq olmazdı. Çünki bizə ziyan dəyir. Bir həm ziyanla bağlı, həm cinayətlə bağlı. Həm cinayət əməli var, həm ziyanla dəymiş məsələ var. Həmin məsələ də yuxarı instansiyalarda elə açıq saxlanmış. Mülki iddiamla bağlı məhkəməyə müraciət eləməmişəm. Çünki mən öz hüququmu tapa bilməməcəyimə düşünürəm. Yəni, ola bilməməyimi düşünürəm. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.